Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Aparıcınız mənim Haris Tərverdiyev. Beynəlxalq aləmdə idman tədbirlərinin yüksək səviyyəli təşkilatçısı kimi tanınan Azərbaycanda bugün daha bir nüfuzlu idman yarışı keçirilir. 14 ildən sonra Azərbaycan bədii gimnastika üzrə 37-ci dünya çempionatını ev sahibliyi edir. Bu əlamətlər yarış Azərbaycanın gözləntiləri və yeniliklərdən danışmaq üçün studiyamıza məşqçi xoreoqraf Akif Kərimli dəvət etmişik. Hoş gəlmişsiniz Akif müəllim, salamlayıram sizi. Hoş gördük. Akif müəllim, girişdən də qeyd olunduğu kimi Azərbaycan daha bir beynəlxalq idman yarışına ev sahibliyi edir. İstərdik ki, dünənki möhtəşəm açılış mərasimində ümumilikdə bu yarış haqda məlumat verəsiz. Buyurun. Bəli, az öncə qeyd etdiyiniz kimi Azərbaycan 37-ci dünya çempionatına, bədii gimnastika üzrə dünya çempionatına ev sahibliyi edir. Bədii gimnastika üzrə dünya çempionatının dünən təntənəli açılış mərasimi oldu. Gimnastika ailəsi üçün çox qürur verici bir haldır ki, bu açılış mərasiminə şəxsən cənab prezident, birinci vitse prezident Mehriban xanım və ailəsi təşrif buyurmuşdu. Çox təntənəli bir açılış mərasimi keçirildi. Açılış mərasimində Respublikanın xalq artisti Emin Ağalarov, estradamızın ulduzları Tünzali Ağayeva və Mir Yusif öz çıxışlarını tamaşaçılara həsr elədilər. Bundan əlavə açılış mərasimində 200-ə qədər gimnast çıxış etdi ki, hansı ki onlar 3 ayrı gimnastika növündəndilər və onlar da öz çıxışları ilə açılış mərasiminə rəng qatdılar. Aha. Bəs dünya çempionatında hansı ölkələr təmsil olunur? Nə qədər gimnastlarla və dünya çempionatına ölkəmiz neçə gimnastla qatılıb? Bu dünya çempionatında ölkəmizi təmsil edəcək gimnastlar 4 fərdi və 1 qrup hərəkətləri komandasına bölünür. Fərdi gimnastlarımız Zöhrə Ağamirova, Veronika Qudis, Yelizaveta Luzan və Məryəm Səfərovadır. Təbii ki, bütün qızlara biz uğurlar arzulayırıq yarışda və qarşıda olan ən böyük məqsədimiz onların uğurlu çıxışlarıdır. Hansı ki, biz bu uğurlu çıxışlardan sonra olimpiya oyunlarına vəsiqə gözləyirik. Yəni, bu çempionatı, bu dünya çempionatını vacib edən, daha maraqlı edən əsas nüanslardan biri də olimpiya oyunlarına lisensiya qazanması. Bəs Azərbaycanlı idmançıların bir məşqçi kimi bu çempionata hazırlıq səviyyəsini necə qiymətləndirirsiniz? Azərbaycanlı gimnastların bu çempionata hazırlığı son bir il ərzində gedib. Belə deyim, bir il öncə onların bütün çıxışları, proqramları hazırlanıb və bir il ərzində onlar müxtəlif beynəlxalq turnirlərdə, yarışlarda, kuboklarda bu çıxışları yerinə yetirərək onları mükəmməlləşdirib və sonda dünya çempionatında həmin çıxışları nümayiş etdirəcəklər. Onların məşqlərini, belə deyək, keyfiyyətli olması üçün biz xoreoqraflar tərəfindən onlarla xoreoqrafiya dərsləri keçirilir, onların elementləri üzərində iş gedir. Məşqçilər tərəfindən müvafiq plan əsasında onlarla məşq aparılır və təbii ki, baş məşqçi Mariana Vasilyeva tərəfindən bütün bu gedən iş üzərində xüsusi nəzarət olur. Akif müəllim, siz özünüz də qeyd etdiniz ki, müasir Azərbaycan gimnastikasında olan bugünkü nailiyyətlərin əsas memarı ölkənin birinci vitse-prezidenti, eyni zamanda federasiyanın prezidenti Mehriban xanım Əliyevadır. Bu minvalla istərdim ki, müasir Azərbaycan gimnastikasının uğurları haqda danışaq. Təbii ki, uğurlardan biri də məhz bu dünya çempionatının Bakıda keçirilməsidir. Bəli, bilirik ki, Mehriban xanımdan öncə Azərbaycanda Gimnastik Federasiyası formalaşmamışdı. Mehriban xanım bu federasiyanın rəhbəri olduqdan sonra gimnastika Azərbaycanda daha çox inkişaf eləməyə başladı və bunun nəticəsidir ki, artıq bir neçə il sonra Azərbaycan ikinci dəfə bədii gimnastika üzrə dünya çempionatına ev sahibliyi edir. Yəni, bu kiçik bir göstərici deyil. Yəni, 14 il öncə ilk dəfə? Bəli, 14 il öncə ilk dəfə və 2019-cu ildə ikinci dəfə. Bundan öncə Azərbaycanda bir neçə dəfə gimnastikanın ayrı-ayrı növləri üzrə Avropa çempionatları, dünya kubukları. Biz demək olar ki, federasiya olaraq il ərzində minimal 3 dünya kuboku keçirdirik. Yəni, bu federasiyanın uğurudur ki, hansın ki, biz
Federasiyanın prezidenti Mehriban xanım Əliyeva tərəfindən olan qayğı nəticəsində biz buna nail olmuşuq. Təbii ki, bilirsiniz ki, Azərbaycanda güləş idman növü, futbol, judo və digər idman növləri çox populyardır. Bəs idman gimnastikası ölkədə nə dərəcədə populyardır? İstərdik ki, ümumi ölkə ərazisində bir maraq səviyyəsini dilə gətirəsiniz. Belə deyək, gimnastika, nəzərə alsaq ki, Azərbaycan müsəlman ölkəsidir və bədii gimnastikaya maraq bu ölkədə illər öncə çox az idi. Çox az idi. Və federasiya yarandıqdan sonra təbii ki, gimnastların uğurları nəticəsində təsəvvürlər dəyişdi və hal-hazırda biz ona nail olduq ki, artıq gimnastikada federasiyasında yığma heyətdə, yığma komandada gimnastlar içində demək olar ki, 99% gimnastlar Azərbaycanlıdır. Hansı ki, illər öncə Azərbaycanlı gimnastlar yığma komandanın heyətində çox az sayda idi. Adətən belə bir təsəvvür var idi ki, gimnastlar adətən Slavyan xalqlarının nümayəndələri, təmsilçiləri olurdular. Bəli, bəli, bəli. Amma belə deyə də biz bütün o fikirlərin hamısını bir qırağa qoyaraq, biz dünyaya sübut elədik ki, Azərbaycanlı gimnastlar heç də digər ölkələrin gimnastlarından zəif deyil. Bəli, inkişafın nəticəsi olaraq elə götürəcəyimiz bir sübut gimnastların qrup hərəkətləri komandası keçən il Avropa çempionatında üçüncü yerə, bəli, birinci medala layiq görüldü. Bu il Arzu Cəlilova dünya çempionatında, gənclər arasında dünya çempionatında ikinci yerə layiq görüldü və mənə elə gəlir ki, bu da uğurlarımızın bir inkişaf prosesinin nəticəsidir. Akif müəllim, bəs regionlarda gimnastikaya maraq necədir? Hal-hazırda regionlarda, 17 regionda, Azərbaycanın 17 regionunda gimnastika klublarımız fəaliyyət göstərir. 17 regionu biz hal-hazırda inkişaf elətdiririk. Və bu regionlarda, təbii ki, biz federasiya tərəfindən yetişdirilmiş və öz işlərini kifayət qədər mükəmməl bilən mütəxəssislər çalışır ki, hansılar ki, regionlarda olan istedadlı uşaqları körpə yaşlarından böyüdərək, belə deyək də, mütəmadi olaraq gimnastika ilə məşğul olurlar həmin uşaqlar. Onlar böyüyür və sonda, əgər qismətdirsə, yığma komandaya daxil olurlar. Nə güzel. Akif müəllim, adətən belə bir fikir var ki, gimnastika ilə məşğul olmaq istəyirsənsə, lap körpə yaşlarından bu sahəyə yönəlməlisən. Tutaq ki, kimdəsə gimnastikaya, məsələn, sizin fəaliyyətiniz nəticəsində gimnastikaya maraq yarandı və orta yaşlı birisidir. O gimnastika ilə məşğul olmaq şansı varmı həmin adamın, yoxsa əbədiyyən o şansı itirib? Bildiyimiz kimi, Azərbaycanda gimnastikanın 8 növü fəaliyyət göstərir. Bu 8 növün içində gimnastika hamı üçün adlı bir növ də var. Adından göründüyü kimi bu növ gimnastika hamı üçün. Yəni, fikir olaraq formalaşır ki, gimnastikaya mən əgər öz övladımı qoyuramsa, mən övladımı qoymalıyam sadəcə 4-6 yaşında, ondan sonra mümkün deyil, xeyr. Biz artıq oktyabr ayında bu layihəyə start veririk. Bizim klublardan birində, Ocaq Sport Klubunda. Deməli, dünya praktikasında biz bunu görürük. Müxtəlif yaşlı insanlar, hətta nənələr, babalar müxtəlif gimnastika tədbirlərində gimnast olaraq çıxış edirlər. Hətta yaşlı insanlar. Hətta yaşlı insanlar. Bəli, dünya praktikasında bu görülür. Əsasən də Avropada. Və biz də çalışırıq bunu hal-hazırda bütün xalqımıza çatdıraq ki, yəni gimnastika təkcə uşaqlar üçün deyil, gimnastika hamı üçündür. Gimnastika hamı üçün, belə deyək, növünə qoşulmaq üçün insanlar necə müraciət etməli? Siz deyiniz, oktyabr ayında başlayacaq. Bəli, oktyabr ayında gənclik ərazisində yerləşən Ocaq Sport Klubunda bu layihəyə start veriləcək. Ətraflı məlumat Azərbaycan Gimnastika Federasiyasının saytında yerləşdirilib. Akif müəllim, dünən Beynəlxalq Gimnastika Federasiyasının prezidenti cənab Vatanabe təşkilatçıq səviyyəsi çox yüksək qiymətləndirdi. Bəs xarici idmançıların mövqeyi necədir? Siz təmasda olursunuz, o ünsiyyətdə olursunuz? Bəli, təbii ki, biz
bir federasiya olaraq bütün gimnastların fikirləri bizə çox maraqlıdır və hər bir gimnastın belə deyək, ayrı-ayrı fikirləri var. Amma ümumi olaraq biz ortaq məxrəcə gəlsək, hamının fikri çox müsbətdir. Çünki onlar belə deyək, Azərbaycanda gimnastika arenası dünyada olan bütün gimnastika arenalarının içində demək olar ki, ən mükəmməlidir. Bəli, bu arena bütün standartlara cavab verir və təşkilatçılıq səviyyəsi cəhətdən də federasiya bu yarışa çox belə deyək, diqqət ayırdı və ona görə də bütün fikirlər müsbətdir. Akif müəllim, bizim gimnastikada sahəsində görülən işlər, Azərbaycanın nailiyyətləri və eyni zamanda qazanılacaq yarış çərçivəsində uğurlar bir yana, bu həm də ölkəmizin təbliğatıdır. Bura gələn idmançılar, təşkilatçılar, nümayəndə heyəti, mütəxəssislər Azərbaycanla bağlı onlarda müəyyən təsirat formalaşır. İstərdik ki, bu yöndən qiymətləndirəsiniz dünya çempionatının məhz Bakıda keçirilməsini. Bəli, say olaraq 61 ölkənin nümayəndələrinin Azərbaycana gəlməyi bir özü bir sadə bir şey deyil, yəni 300-dən çox gimnastdır və bu 300 rəqəm olaraq kiçik görünsə də həmin rəqəmin arxasında böyük bir kütlə durur. Çünki bir gimnastın ən azından ətrafında onun məşqçisi, onun həkimi filan, yəni Azərbaycana az bir kütlə gəlmir. Və bu kütləni belə deyək, təkcə gimnastika arenasında biz qarşılamağa yox, ümumiyyətlə Bakı şəhərində biz qarşılamağa hazır olmalıydıq və şükürlər olsun ki, bütün şəhər olaraq belə deyək, infrastruktur cəhətdən də biz buna tam hazırıq. Və bütün təşkilatçılıq işləri idmançıların aeroportdan qarşılanmasından belə deyək və onların aeroportda yola salınmasına qədər hər şey çox yüksək səviyyədə görülüb. Akif müəllim, bəs dünya çempionatının yayım hüququ necə təşkil olunub? Yəni yayınlanması hansı ölkələrə yayımlanır? Yayım hüququ belə deyək, canlı yayım təbii ki Azərbaycanda İdman Azərbaycan kanalı canlı yayımlanır və dünya ölkələrinə isə hansı ölkələr ki İdman Azərbaycan kanalından lisenziya alır, həmin ölkələrdə canlı yayımlanır. Aha. Akif müəllim, siz qeyd etdiniz ki, yerli gimnastlarımız yetişir, Azərbaycanı təmsil edirlər və uğurlar qazanırlar beynəlxalq arenalarda. Bəs milli məşqçi kadrları, mütəxəssislər, xoreoqraflar necə yetişirmi və onlar bu işdə payları nə qədərdir? Təbii ki, belə deyək, gimnastika elə bir sahədir ki, burada yaş həddi təbii ki, yoxdur. Can sağlığı nə qədər imkan verirsə, istənilən idmançı o qədər də məşq edir. Və müxtəlif səbəblərdən öz karyerasını idmançı olaraq dayandırmış gimnastlar gələcəkdə artıq məşqçi kimi öz belə deyək, tövhəsini yığma komandaya verir. Bu necə baş verir? Bizdə məşqçilik kursları olur. Hansı ki, çox professional şəkildə keçirilir və bundan əlavə də həmin məşqçilər hakimlik kurslarını keçirlər, hansı ki bizə şərait yaradır beynəlxalq yarışlarda. Yəni, yerli hakimlər də formalaşır. Bəli, təkcə Azərbaycan belə deyək, yerli hakim olaraq yox, artıq beynəlxalq arenada beynəlxalq hakimlərimiz olur. Bəli. Akif müəllim, biz bədii gimnastika sahəsində Azərbaycanın əldə etdiyi uğurlar, çoxsaylı uğurlar haqda danışdıq və siz qeyd etdiniz ki, gimnastika sahəsi çox növlüdür. Yəni, gimnastikanın digər sahələrində vəziyyət necədir? Gimnastikanın digər sahələrində, belə deyək, çoxlu uğurlar əldə olunur. Demək olar ki, hər il keçirilən turnirlərdə, dünya kubuklarında, Avropa çempionatlarından bizim gimnastlarımız medallarla qayıdırlar. Bu, ötən il Azərbaycanda keçirilən Avropa çempionatında bizim gimnastlar medal qazandılar. Amma bununla, yəni, belə deyək, Azərbaycanda keçirilir deyənə biz Azərbaycanda medal götürüb sevinmirik. Biz bütün dünya arenasında istənilən ölkədə gimnastlarımız medal gətirirlər Azərbaycana. Bu da onun səbəbidir ki, bizim gimnastlar, bu da onun nəticəsidir ki, bizim gimnastlar
təkcə Azərbaycan üçün güclü deyil. Azərbaycan gimnastikası dünyada irəlidə gedən ölkələrin sırasındadır. Yəni rəqabət ilk belə deyək sırada yer tutmuş ölkələrlə rəqabət aparacaq bir dərəcədədir. Yəni, dünya gimnastikasında Azərbaycanın öz yeri var. Bəs rəqabət aparadığımız hansı ölkələrdir, yəni əsas rəqiblərimiz? Əsas rəqiblər ümumilikdə biz həmin ölkələri deyə bilmərik. Çünki niyə görə? Bədii gimnastikada tamam ayrı ölkələrlə biz rəqabət aparırıq. Məsələn, bədii gimnastikada? Azərbaycanın belə deyək, ilk sıralarda olduğu ölkələr arasında Rusiya Federasiyası, Belarus, Ukrayna, Bolqarıstan, İsrail gimnastları, yəni bu saydığımız ölkələr, ABŞ, bəli, son illərdə ABŞ gimnastları da artıq ön sıralarda bəli, öz üzərlərində çalışırlar və ön sıralara nail olmağa çalışırlar. Bu ölkələrin sırasında biz Azərbaycanı da artıq qeyd edə bilərik ki, Azərbaycan da kifayət qədər güclü rəqibdir. Aydındır. 14 il əvvəl biz dünya çempionatına sahibliyi etdik və bu bizim ikinci dünya çempionatına sahibliyimizdir. Ümumiyyətlə, sahiblənmə, yəni dünya çempionatının hansı ölkədə keçirilməsi, hansı əsaslarla, hansı şərtlərlə müəyyən edilir? Bildiyimiz kimi Beynəlxalq Gimnastika Federasiyası mövcuddur, hansı ki, həmin federasiya hər bir ölkədən namizədliyi qəbul edir və onların özünün toplantısı nəticəsində həmin ölkələrdən biri dünya və ya Avropa çempionatına ev sahibliyi etmək üçün qəbul olunur. Və Azərbaycanın da artıq ikinci dəfə dünya çempionatına ev sahibliyi etməsi bunun göstəricisidir ki, Azərbaycan kifayət qədər belə deyək, bütün hallarda dünya çempionatına çox əlverişli, həm coğrafi cəhətdən əlverişli mövqedədir, həm də belə deyək, fiziki cəhətdən Milli Gimnastika Arenası buna çox gözəl cavab verir. Biz bilirik ki, bədii gimnastika həm də vizual olaraq bir növ sənət növüdür və bədii gimnastikaya tamaşaçıların da maraqları kifayət qədərdir. Bəs bu dünya çempionatına maraq hansı səviyyədədir? Yəni, tamaşaçı baxımından mən deyirəm, yəni biletlərin satışı və digər məsələlər. Bədii gimnastikaya maraq, bəli, digər idman növlərinin olduğu kimi çox yüksəkdir. Bu son illərdə daha da yüksəlib. Bəli, bu dünya çempionatında demək olar ki, yarış günlərinin 45% təxmini olaraq biletləri Azərbaycandan kənar ölkələrə satılıb. Amma qalan bütün biletlər yerli belə deyək, insanlar yerli tamaşaçı bəli. Bu böyük rəqəmdir. Bəli, bəli. Təqribən yarısı satılıb. Bəli. Ümumi günlər üzrə bu statistik rəqəmdir. Bütün 7 gün ərzində bilirik ki, 16-sı başlayan yarış, dünən başlayan yarışın 22-si təntənəli bağlanış mərasimi olacaq və bütün günlər ərzində bu statistik rəqəm məncə çox yüksək rəqəmdir. Bundan əlavə, dünən keçirilən açılış mərasimində zalda, belə deyək, anşlaq idi zalda, yəni boş yeri yox idi, bütün zal yəni dolu idi. Bu da çox, belə deyək, qürur verici bir haldır ki, dünya çempionatının ilk günündə Cənab Prezidentin şəxsən iştirak etdiyi bir tədbirdə belə bir anşlaq, hətta daha çox qürur verici o idi ki, açılış mərasimində səslənən himn akapella şəklində Tünzəli Ağayev tərəfindən ifa olundu və bütün zal onunla birlikdə himni əvvəldən axıra qədər birlikdə xorla oxudu və çox gözəl bir mənzərə var idi zalda. Hakim əlim, bugün artıq yarışların ikinci günüdür, müəyyən səviyyələr üzrə artıq medallar qazanılıb. İstərdik ki, proqram haqda məlumat verəsiniz. Sabah bizim idmançılarımızı hansı sınaq gözləyir? Bəli, yarışların ikinci günüdür hal-hazırda. İkinci günü belə deyək, başa vurduq artıq. Qeyd etdiyimiz kimi müxtəlif medallar artıq qazanıldı. Gimnastlar dünən və bugün fərdi gimnastların çıxışlarını biz izləyirdik və onlar top halqa ilə çıxışlarını yekunlaşdırdılar. Hər gimnast, belə deyək, hər gün bir alətlə öz çıxışını
yekunlaşdırır. Və sabahki günümüzdə gimnastların biz lentlə çıxışlarını izləyəcəyik. Lentdən əlavə onların güzlərlə də çıxışları olacaq. Bəli, qruplar şəklində onlar çıxış edirlər və daha sonraki gün yenə də gimnastları dəyişərək lent və gürzlərlə çıxışlarını nümayiş etdirəcəklər. Ayın 22-sində bağlanış təntənəli bağlanış mərasimi baş tutacaq. Əgər sir deyilsə, təbii ki, hansı sürprizləri gözləyək? Bağlanış mərasimi haqqında bir onu deyə bilərəm ki, açılış mərasimi kimi o da çox təntənəli olacaq. Amma proqramda nə olacaq, tamaşaçıları nə gözləyir, bu bir sir olaraq qalsın. Məncə, tamaşaçılara belə daha maraqlı olar. Çünki açılış mərasiminin biz, belə deyək, librettosunu sosial şəbəkələrdə yerləşdirdik və çox böyük maraqla qarşılandı. Bildiyimiz kimi, şərq nağılları üslubunda biz açılış mərasimini keçirdik. Bu şərq nağıllarına daha da maraq qatan o oldu ki, biz şərq nağıllarını Azərbaycan milli musiqisi altında təqdim etdik. Bu milli musiqidə Fikrət Əmirovun, Qaraqarayevin simfonik əsərləri, simfonik muğamlarından istifadə etdik və onlara kontrast olsun deyə bir neçə şərq musiqisindən də istifadə etdik, hansı ki, açılış mərasimində tamaşaçılar tərəfindən çox böyük maraqla qarşılandı. Açılış mərasimindən onu da demək istərdim ki, bir gimnastika ailəsi olaraq bütün açılış mərasiminin təşkili bizim məşqçilər, xoreoqraflar və gimnastlar tərəfindən apardı. Yəni, bunun rejissorluğu, quruluşu belə deyək, hazır olan təbəqəyə qədər gələn kostyumlarının dizaynı filan hər şey belə deyək, gimnastika ailəsi tərəfindən aparıldı. Bu da bizim komandanın böyük bir uğurudur. Ki biz belə bir böyük dünya çempionatını bir komanda olaraq qırağa çıxmadan öz içimizdə bəli tam təşkil eləyirik. Elə məqamdır, mən təklif edirəm ki, açılış mərasimindən o görüntüləri bir daha izləyək, daha sonra söhbətimizə qayıdaq.
Açılış mərasimində görüntüləri, möhtəşəm görüntüləri bir daha izlədik. Görüntüləri izlədik. Mən istərdim ki, bu anda elə bu görüntüləri izləyən bütün tamaşaçılara, televiziya qarşısında olan bütün tamaşaçılara səslənərək bir mesaj çatdırım ki, hər birinizi Milli Gimnastika Arenasında bu yarış günləri ərzində gözləyirik. 22 sentyabr tarixinə qədər yarışlarımız davam edir və gəlin birlikdə bütün gimnastlarımıza dəstək olaq. Çünki güc birlikdədir. Yəni biz zalda olan o atmosfer gimnasta çox əlavə motivasiya yaradır. Nə qədər çox Azərbaycan irəli səsi gimnast eşitsə, bir o qədər çox o özündə əminlik hiss edir. Bu çox böyük bir gimnasta təsir göstərən bir haldır. Ona görə hər birinizi Gimnastika Federasiyasında Milli Gimnastika Arenasında keçirilən 37-ci Dünya Çempionatına dəvət edirəm. Çox sağ olun, Akif müəllim. Təşəkkür edirik dəvətimizi qəbul edib proqramda iştirak etdiyinizə görə. Biz də sizə təşəkkürümüzü bildiririk, verilişinizə dəvət etdiyinizə görə. Çox sağ olun və gimnastlarımıza da uğurlar arzu edirik və qələbələr gözləyirik, medallar gözləyirik və bundan sonraki mərhələdə olimpiya oyunlarında biz gimnastlarımızdan uğurlu nəticələr gözləyirik. Çox sağ olun bir daha, təşəkkür edirik. Xatırladım ki, biz bugün ATV Aktual'da Bakıda keçirilən bədii gimnastika üzrə 37-ci Dünya Çempionatı haqqında danışırdıq. Qonağımız məşqçi xoreoqraf Akif Kərimli idi. Bizə baxdığınız üçün təşəkkür edirik. Emiland, Made in Azərbaycan.